Mənim ən sonuncu videomun altından şərhə yazıp Xatira Əzimova ki, sual verir. Deyir ki, nə üçün Azərbaycan bütün aldığı, alındığı rayonlara bayrağını taxdı, amma Xocavəndə, Xan kəndinə, Xocalıya bayraq taxmadı və öz adamlarımızı niyə orada böyük bir vəzifələrdə qoymuruq? Biz niyə öz adamlarımız onları idarə etmir? Bu çox böyük bir siyasətdir. Mənim əziz xalqım, Yəni ki, Azərbaycan Qarabağı qaytarmaqla və Avropaya qaz verməklə böyük bir siyasətə qədəm qoyub. Elə dövlətlər var dünyadakı, heç onlar haqqında heç bir şey eşitmirik. İndi Manqolya, Kolumbiyada, bilmə hara-hara bunların heç bir adətə yoxdur böyük bir siyasətdə. Bugünkü gün Azərbaycan ən böyük siyasətə girişib. Bizə qarşı də bundan sonra çox böyük təxribatlar ola bilər. Min e, mənfi-müsbət hadisələr görə bilərik bundan sonrakı. Yəni ki, biz e, böyük bir si necə deyirlər? Böyük siyasətə xoş gəlmisiniz. Biz artıq bunu öyrəşməliyik. Görürsünüzmü? Fransanın senatı bizdə təxribat etdi, dedi ki, biz qalanı Qarabağ dövlətini. Başa düşürsünüzmü? Bu hamısı bizə qarşı olan təxribatlar çox olacaq elə belə. Rusiyanın e, ən yüksək Savadlı insanları təbəqəsi Azərbaycanə qarşı təxribat yaratdılar ki, güya biz e, Azərbaycanda Xristianlığa qarşı çox böyük pis əməllər edirik, hansı ki, e, dünyada bir yeganə dövlətlərdən biriyik ki, tolerantlıq bizdə həddinin artıq çox güclüdür. Yəni ki, bizdə fərq qoyulmur. Yevreyə, Xristiyanana, nə bilmə, şamanizmə, bizdə fərqsizincə fərq yoxdur, amma buna baxmayaraq yenə yəni təxribat gedir. Yəni ki, bu böyük bir siyasətdir. Bizə çox, hələ bizə çox davrenlər olacaq. Bizi çox incidəcəklər. Yəni öyrəşmək lazımdır buna. Reaksiyanı da xalq verməlidir, dövlət verməlidir. Hər şey yaxşılıqla gələcək. Qaldı ki bu bayraqla bizim Xankəndi məsələsinə. O da böyük bir siyasətin bir qulpudur. Yəni ki, əgər ruslar bu günkü gün ora girməsəydi, ora hansısa bir sülh məramına girməli idi. Ya e, Avropalılar, o fransuzlar, italyanlar hansı ki onlarla danışmaq qeyri-mümkündür. Yəni biz bu qədər vaxt ərzində görün bizim e, taleyimizi, Qarabağın taleyini kim həll edirmiş? Avropa, Amerika, başa düşürsünüzmü? Onlar bax bu Fransa öz üzünü göstərdi. Görür, görün görüm bizi kimlər e, indi gəlib onlar gəlsəydi əgər Avropaya, yəqin sizə deyirəm ki biz Türk pis hasilərlə qarşılaşacaq qarşılaşacaq şarılacaqdır. Bizim Rusla çox yaxın əlaqələrimiz var. Bundan sonra Rusla çox gözəl əlaqə iqtisadi əlaqələrimiz olacaq və Rusla danışığa gedə bilərik. Biz Rusla eyni dildə danışırıq. Yəni ki, siyasət dilində, eyni siyasət dilində danışırıq. Rus bizi başa düşür, biz Rusu başa düşürük. Amma Avropayla bizim siyasət dilimiz düzgün deyil. Amerika ilə də elə. Rusların ora gəlməsi bizi çox təxribatların qabağını aldı. Ola bilərdi bütün dünya bizə qarşı təxribat göstərsin. Ermənləri orada orada yaşayan ermənləri üstümüzə qaldırdılar və xoddi bizim içimizdə olanlar o ordakı ermənlərə bir təxribat edib bizim dövlətimizin əleyhinə bir iş görədiler. İndiki vəziyyətdə bütün o hansı ki yüksək siyasi qüvvələr bütün nəzərini salıblar o Qarabağ hadisəsinə, Erməni hadisəsinə. Yəni ki bir balaca Azərbaycan bir addım düzgün atmasa bütün dövlətlər töküləcək üstümüzə. Bunu mən artıq deyirəm, dəqiqliklə deyirəm. Ona görə də Azərbaycandan çəkilib ki, bütün atvetistriniz, yəni bütün səlahiyyət tökülsün rusun üstünə. Qoy rus cavab versin onlara. Başa düşürsünüzmü? Odur ki, nəyi demək istəyirəm? Rusun orada olmağı bizi həddin artıq qabağa atır. Qaldı bayraq məsələsi, atributlar, orada vəzifə bölgüsü. Bunların hamısı düzələcək, amma yavaş-yavaş. Sakit, -yavaş. ara sakitləşəndən sonra hər şey dəyişəcək. Yəni ki, nələr dəyişəcək? Azərbaycan orada bütün ermənləri hamısı siyahiyə salacaq. Onların qaz və işıq abuni abuni abunəçiləri olmalıdır. Oradakı yaşayanların hamısının e, yaşadığı evlərin nömrəsi olmalıdır. Kimlər yaşayır? Hamısı onlar pasport almalıdır. Bizə pasportları alma. Bunlar hamısı tədricici olan şey. Bu bayraq da asılacaq, qərbimiz də asılacaq, himnimiz də oxunacaq. Amma yenə də deyirəm, mənim əziz xalqım, o bəzi əzlaflara qulaq asmayın. Yeganə insan İlham Əliyevdir ki, bu Qarabağ'ı bizə qaytardı. Və onun cəsir siyasəti ucubatından Onun istiyi bu, bu siyasi təsirluğunun e, bəhrəsini gördüyü biz və bizim Azərbaycan xalqı indi bir dəqiqə İlham Əliyev əmr elsə bütün hara istəsə biz hücuma keçə bilərik. Yəni xalqımız da döyüşkən xalqdır. Amma bizə başçı lazımdır. Başçı lazımdır. Başçı olmasa e, arxası arxalı köpek quld basar deyirlər. Odur deyir ki Mən heç utanmıram. İlham Əliyev ömür bu tərəfləmişəm. Qarabağ alınmamışdı, həm də qabaq. İndi tərəfləmişdir, mənə sabun adı versinlər, istəyir mənə avtofa adı versinlər. Bəli, mən avtofayam, mən sabunam. Mən öz qalıbımı şeytana satardım, əgər şeytan mənə Qarabağı qaytarsa idi. Amma İlham Əliyev qaytarıb, mənim ordum qaytarıb, bizim xalqımız qaytarıb. Odur ki, heç utanmayın, heç çəkinməyin. İlham Əliyevin arxasında durun. O öz siyasətini bilir, nəyin edir. Hər şey tədricən olacaq. Odur ki, başqa əclaflara qulaq asmayın. Xalqınızı sevin. Xalqın arxasında durun. Prezidentin arxasında durun. Kim ki əgər xalqımıza, millətimizə, dövlətçiliyimizə, prezidentimizə qarşı danışırsa, ağzından vurun, utanmayın, açıq şəkildə danışın. Qoy sizə avtavı da desinlər, qoy isə sabun desinlər. Mən İlhamın sabunu dolaram, avtavası da olaram, amma ki, mənim bu qarabağımı qaytardı. Bayraq da qalxacaq o Xan kəndində, Xocalıda hər yerdə bayraqlarımız da olacaq, himnimiz də olacaq və bizim icra hakimləri də olacaq. Amma tədricən tələsimin bu qədər